Amak pensiyalar haqqında qanunla dəyişiklik edilməsi barədə qanun layihəsinə uyğunlaşdırmaq məqsədi ilə Sosial müavinətlər haqqında qanunun müvafiq maddələrinə məhiyyət və məzmun dəyişiklikləri edilib. Belə ki, bəzi şəxslər bundan sonra pensiyə yox, müavinət ala biləcək. O şəxslər kimlərdir? Bu proses bundan sonra necə həyata keçiriləcək? BakuWS xəbər verir ki, mövzu ilə bağlı redaktor.az danışan Milli Məclisin Sosial Siyasət Komitəsinin sədri Musa Quliyev dedi ki, pensiya almaq üçün müəyyən şərtlər mövcuddur əziz şəxslər ki, pensiyalılar, onların pensiya hüququ yaranır ki, pensiyalılar. Bu kimlərdir? Kişilər və qadınların yaşı pensiya yaşına gəlib çatır. Yaş addı hər ikisi üçün fərqlidir. Hal-hazırda kişilər 65, qadınlar isə 63 yaşında pensiyaya çıxırlar. Eyni zamanda yaşdan əlavə sosial sığorta stajı və yaxud da 34500 manat sosial sığorta kapitalı olmalıdır. Bu üç şərtin ikisi olduqda vətəndaşın pensiya almaq hüququ yaranır. Millət vəkili bildirib ki, Pensiya alma hüququ olmayan şəxslər isə dövlətdən müavinət alırlar. Kişilərdə yaş gəlib 65-ə çatdı, qadınlarda da 63-ə, amma nə stajı var, nə pensiya kapitalı. Bu yaşda xanımlar və ya kişilər isə dövlətdən 180 manat məbləğində sosial müavinət alırlar. Onlar pensiya kapitalı olmadığına, vaxtında işləmədikləri və əmək stajları olmadığına görə yaşa görə sosial müavinət alırlar. Bu fərq həmişə olub, bundan sonra da olacaq. Yəni pensiya almaq üçün mütləq yaş stajın ya da pensiya kapitalının olmalıdır. Usaquliyev qeyd edib ki, qanunda edilən dəyişikliyə əsasən bəzi şəxslər həm müavinət, həm də pensiya alacaq. Amma sizin dediyiniz məsələ başqadır. Qanunun 8-ci maddəsində olan dəyişikliklərə bağlıdır ki, ailə başçısını tirməyə görə ailə üzvlərinə pensiya verildisə və yaxud da onların müavinət hüququ var idisə, onlara müavinət verilmirdi, yalnız pensiya verilirdi. İndi isə həm müavinət, həm də pensiya almaq imkanları yaradılacaq. Bu 8-ci maddədə olan dəyişikliklərlə əlaqəlidir. Vergi Məcəlləsinin 102.1.3.1-ci maddəsinə əsasən təhsil və ya müalicə haqqlarını ödəmək üçün maddi yardımın bir dəfəlik müavinətinin dəyərinin 1000 manata dəyər olan hissəsi gəlir vergisindən azaddır. Vergi Məcəlləsinin tələblərinə görə xarici də müalicə haqqlarını ödəmək üçün maddi yardımın bir dəfəlik müavinətinin dəyərinin 2000 manata dəyər olan hissəsi də gəlir vergisindən azad olunur. Ekspertçi ekspert Anar Bayramov mövzu ilə bağlı bildirib ki, təhsil və ya müalicə haqqları almış şəxslərə bu güzəşt həmin məbləğlərin Təyinatı üzrə ödənildiyini təsdiq edən müvafiq sənədlər təqdim edilmiş olduğu halda verilir. Maddi yardım istəyən işçinin buna ehtiyacı olmalıdır. İstənlənən işçi təşkilat rəhbərliyinə müraciət etməklə maddi yardım ala bilməz. Tutaq ki, işçi ödənişli təhsil müəssəsində oxuyur və təhsil haqqını ödəməyə maddi imkanı çatmır. Bu zaman işçi tələbə biletinin surətini və ya təhsil müəssəsində oxuması haqqında araşı illik təhsil haqqının ödəlməsi barədə hesab fakturasını əilə və vəziyyətinin yaxşı olmaması haqqında digər sənədləri təqdim etməklə iş yerindən fəsil haqqını ödəmək üçün maddi yardım ala bilər. Təbii ki, ilk növbədə təşkilatın buna razılığı lazımdır. Analoji hal müalicə haqqlarını ödənişi üçün maddi yardımın verilməsi zamanı da tətbiq olunur. İndi isə gəlir vergisindən azad olmalarla bağlı misala baxaq. Belə ki İşçinin müalicə e, olunmaq üçün maddi yardım ehtiyacı var və əməliyyat xərcləri və ona sonrakı reabilitasiya üçün 1100 manat vəsait lazım olması barədə müvafiq xəstəxanadan araş və hesab faktura gətirib. Əgər Təşkilat rəhbərliyi işçinin müəssisə üçün önəmini, məsuliyyətini nəzərə alaraq müalicə haqqı kimi 1100 manat maddi yardım birbaşa xəstəxananın hesabına ödesə, bu zaman 1000 manat məbləği vergidən azad olunur. Yerdə qalan 400 manat isə gəlir vergisinin tutulması məqsədi ilə işçinin əmək haqqına əlavə olunur.